أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevi rahmetullah'ın 40 hadisinden 17. hadisi götürürük. 17. hadis belədir ki: "An Ebi Ya'la Şeddad ibn Avs radiyallahu anhu an Rasulillah sallallahu aleyhi ve sellem qal: İnna Allaha kataba'l ihsana ala kulli şey. Fe iza qataltum fa ahsinul qitla ve iza zabahtum fa ahsinuz zibha. Ve yuhidda ahadukum şefratahu ve yurihza bihatahu." Rawahu Muslim. Ebu Ya'la Şeddad ibn Avs radiyallahu anhu peygamber sallallahu aleyhi ve sellemin belə dediğini rivayet edir ki: "Allah her bir şeyle güzel davranmağı emr eləmişdi, vacib buyurmuşdu. Sizden biriniz öldürdükdə və yaxud da birisini öldürdükdə onu güzel tərzdə öldürün və bir heyvanı kəsdikdə onu güzel tərzdə kəsin və sizden biriniz bıçağını itləsin və öldürəcəyi heyvanı da rahatlasın." Bu hadisi de İmam Müslim rahimehullah öz hadisinin öz səhihində rivayet eləmişdi. Və hadisdə Peygamber sallallahu aleyhi ve sellem deyir ki: "İnna Allaha katabel ihsan." Katabe nə deməkdir? Ərəbcə yazmaq deməkdir, yazdı. Katabe burada əmr formasında gəlib. Yəni Allah subhanahu taala əmr eləmişdi. Ümumiyyətlə əmr və hətta da yazı şəriətdə iki yerə bölünür. Düzdür, var kitabe şer'iyye, bir də ki var kitabe kauniyye və qədəriyye. Yəni şəri əmrlər var. Bir də ki, qədəri əmrlər var. Şəri əmrlər odur ki, Allahın sevib razı qaldığı əmrlərdir. Qədəri əmrlər də və yaxud da kövni əmrlər də olsun ki, Allah Subhanahu taala onları sevir və razı qalır və olsun ki, də Allah Subhanahu taala onları sevmədiyi əməllərdir. Şəri əmrlər odur ki, yəni Allahın şəri əmr elədiyi əmrlər olardı ki, o əmrlər bizim ixtiyarımızdadır. İnsan istəsə onu eləyə bilər və istəsə də tərk eləyə bilər. Məsələn, Allah Subhanahu taala bizə oruç tutmağı əmr eləyib. "Ya eyyuhallazina amanu kutiba aleykumus-siyamu kama kutiba alellezina min qablikum leallekum tettequn." Allah Subhanahu taala bizə oruç tutmağı əmr eləyir. Ancaq insanların heç də hamısı oruç tutmur. Oruç tutanları da var, oruç tutmayanları da var. Məsələn, Allah Subhanahu taala bizə iman gətirməyi əmr eləyir. İnsanlardan iman gətirənləri də var, iman gətirməyənləri də var. Ancaq qədəri əmrlər isə baş verməməsi mümkün deyil. Yəni Allahın yazdığı qədəri əmrlər baş verir. Məsələn, Allah Subhanahu taala bizə ölümü yazıb. Qiyamət günü diriləcəyimizi yazıb. Və yaxud da Allah Subhanahu taala hər şeyi yaratmazdan əvvəl qələmi yaratdı və qələmə əmr elədi ki, qiyamətə qədər olan hər şeyi yazsın. Və hər şey yazıldı. Yəni qədəri əmrlər, qədəri yazılar, kövni yazılar baş verməməsi mümkün deyil. Ancaq şəri əmrlər isə olsun ki, həyata keçsin və olsun ki, də həyata keçməsin. Və eyni ilə də bu hədisdə keçən "İnna Allaha katabel ihsan ala kulli şey" Allah hər bir şeylə gözəl davranmağı əmr edir. Və bu da şəri əmrdir. Yəni insanların ixtiyarındadır. Kim istəsə əməl eləyir, kim də istəsə əməl eləmir. Və həmçinin hər bir müsəlmana, bu hədisdən də görünür ki, hər bir müsəlmana, hər bir möminə gördüyü hər bir işdə gözəl davranmaq əmr olunmuşdur. Yəni, hər bir müsəlmana ehsan əmr olunmuşdur. Gözəl davranmaq əmr olunmuşdur. Gözəl davranmaq da əməllərin özünə məxsus olduğu kimi fərqlənir. Məsələn, vacib əməlləri gözəl şəkildə yerinə yetirmək nə deməkdir? Yəni, vacib əməlləri gözəl şəkildə yetirmək, kamil şəkildə yetirmək bu vacibdir. Müstəhəb əməlləri gözəl şəkildə yetirmək, kamil şəkildə yerinə yetirmək, bu da müstəhəbdir. Və eyni də haramları tərk eləməyə gəlincə isə, haramları tərk eləmək vacibdir. Həm gizlində, həm aşkarda olanı. Allah Subhanahu taala Quran-ı Kərimdə deyir, deyir ki, "Vəzəru zahiral ismi və batinə." Deyir, haramların aşkarda olanını da, gizlində olanını da tərk eləyin. Yəni pis işlərin gizlində olanını da, aşkarda olanını da tərk eləyin. Və eyni ilə səbr etmək mövzusunda gözəl davranmaq necə olur? Yəni Allahın sənə yazdığı qədərə girəylənmədən, şikayət eləmədən səbr eləyirsən. Əgər sənə bir müsibət də gəlsə, bəla da gəlsə, nə gəlsə girəylənmədən, şikayət eləmədən ona səbr eləyirsən. Və bu da səbr xüsusunda gözəl davranmaqdır. Və yaxud da digər məxluqlarla gözəl davranmaq nədir? Yəni Allahın onlara dair sənə vacib elədiyi hüquqlarını, haqlarını yerinə yetirirsən və bu da onlarla gözəl davranmaq deməkdir. Yaradılanlarla gözəl davranmaq deməkdir. Və həmçinin insan
öldürdüyü bir heyvanla veyahut da öldürmək deyəndə bu hədisdə nə qəsd olunur? Heyvan, bir də ki insanlar. Məsələn, insan öldürdüyü heyvanla, burada fərq var, öldürdüyü heyvan, bir də kəsdiyi heyvan. Öldürdüyü heyvan nədir? Məsələn, şəriət bəzi heyvanları öldürməyə icazə verib, zərər verən heyvan. Məsələn, əqrəb, ilan və s. Hətta onları belə öldürəndə gözəl şəkildə öldürmək lazımdır. Yəni, əziyyət vermədən, yandırmadan gözəl şəkildə öldürmək lazımdır. Ancaq kəsdiyi heyvan nədir? Kəsdiyi heyvan, yəni onu kəsib ətini yediyin heyvandır və onu da gözəl şəkildə kəsmək lazımdır. İnsanlara gəlincə, insanları öldürmək deyəndə nə nəzərdə tutur? Döyüşdə olan, müharibədə olan. Məsələn, düşmənlə döyüşdəsən, döyüşdə öldürdüyün düşməni belə əziyyət vermədən öldürürsən. Əziyyət vermədən nədir? Allah Subhanahu taala Qurani-Kərimdə deyir ki: "Qatilu fi sabilillahi allazina yuqatilunakum və la ta'tadu innallaha la yuhibbul mu'tadin." Deyir ki, sizinlə vuruşanlara qarşı Allah yolunda siz də onlarla vuruşun və həddi aşmayın. Həqiqətən də Allah həddi aşanları sevmir. Həddi aşmaq burada nədir? Həddi aşmaq odur ki, öldürdüyün insana əziyyət vermək, qulağını kəsmək, gözünü çıxartmaq, burnunu kəsmək, onu yandırmaq və s. Və bu qadağandır. Və xüsusilə də yandırmaq. Peyğəmbər s.ə.v. bunu qadağan edib, deyir ki, Peyğəmbər s.ə.v. deyir ki, Allahın əzabı ilə əzab verməyin. Və həmçinin Peyğəmbər s.ə.v. bir qarışqa yuvasının yanından keçir, görür ki, yuvanı yandırıblar və Peyğəmbər s.ə.v. qəzəblənir. Deyir ki, bəşər övladına Allahın verdiyi tərzdə əzab vermək qadağandır. Yəni, yandırmaqla əzab vermək xüsusi qadağandır. Ancaq burada bir şey xatırladaq ki, əgər qatil, məsələn, şəriətdə edam cəzası da var. Məsələn, bir kəs bir başqasını qəsdən öldürübsə, onun da cəzası ölümdür və bu cəzanı da hakim tətbiq edir. Yəni, dövlət tətbiq edir. Hər kəs yox. Və həmin qatil, əgər öldürdüyü adamı əzab verə-verə öldürübsə, o da həmin şəkildə öldürülür. Məsələn, öldürdüyü adamın qulağını kəsib, burnunu kəsib, gözünü çıxardıb öldürübsə, o da eyni şəkildə əzabından öldürülür. Aha. Və necə ki, Ureyn qəbiləsindən bir dəstə Peyğəmbər s.ə.v-in yanına gəlirlər və xəstə olduqları üçün Mədinəyə gəlmək istəmirlər və Peyğəmbər s.ə.v onları göndərir öz çobanının yanına ki, çobanının dəvələri olur, o dəvənin sidiyindən, südündən içib sağalsınlar. Və bu dəstədə gəlirlər, Peyğəmbər s.ə.v onlara yaxşılıq eləyir. Gəlirlər çobanın yanına, dəvələrin südündən, sidiyindən içirlər, sağalırlar. Sağalandan sonra çobanı işgəncə verib öldürürlər. Sobanın əllərini kəsirlər, ayaqlarını kəsirlər, gözlərini çıxardırlar, burnunu kəsirlər, öldürürlər işgəncə ilə. Sonra dəvələri götürüb gedirlər. Və xəbər Peyğəmbər s.ə.v-ə gəlib çatanda Peyğəmbər s.ə.v səhabələrini göndərir ki, onları gətirsinlər. Gətirirlər və eyni ilə də onları sobana verdiyi işgəncələri həmin adamlara verilir və o cür öldürülür. Yəni əlləri kəsilir, ayaqları kəsilir, gözləri çıxarılır, sonra onları Mədinə yaxınlığında bir yerə atırlar, su vermirlər ölənə qədər. Və bu da qisasdır. Yəni, bu da şəriətdə icazəlidir. Və həmçinin, Peyğəmbər s.ə.v heyvana əziyyət verməyi qadağan eləyib. Yəni, və Ömər radiyallahu anhından gələn hədisdə Peyğəmbər s.ə.v heyvanın sağ ikən bir əzasını kəsməyi lənət deyib. Yəni, sağ heyvanın hər hansısa bir əzasını kəsməyi Peyğəmbər s.ə.v lənət deyib. Və başqa bir hədisdə Ömər radiyallahu anhu bir dəstənin yanından keçir. Və görür ki, onlar toyuğu asıblar diri-diri, oxla vururlar. Və Ömər radiyallahu anhu onlara baxıb deyir ki, deyir, həqiqətən də bu əməli Peyğəmbər s.ə.v lənətdəyib. Yəni, işgəncə vermək olmaz. Həmçinin insan kəsdiyi heyvana işgəncə verməməlidir. Yəni, heyvan kəsirsə, həmçinin bıçağı onun gözünün qabağında itləməməlidir. Necə ki, Peyğəmbər s.ə.v görür ki, bir kişi qoçu uzadıb, ayağını qoyub boynuna, bıçağı itləyir onun gözünün qabağında, qoçun gözünün qabağında. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sən onu iki dəfə kəsmək istəyirsən, deyir. Bıçağını deyir, onu bundan əvvəl itiriyə bilərdin, yəni o görməyən vaxt itiriyə bilərdin. Və həmçinin heyvanı kəsməkdə yaxşılıq deyəndə, heyvanı kəsən adamın müsəlman olmalıdır, həmçinin və yaxud da kitab əhlindən olmalıdır. Çünki kitab əhlinin yeməkləri bizə halaldır, yəni yəhudilərin və xristiyanların. Və həmçinin ikinci şərt, heyvanı kəsmək üçün istifadə edilən bıçaq itilənməlidir, itili olmalıdır. Həmçinin Peyğəmbər s.ə.v heyvanı yəni, dişlə, bir də dırnaqla kəsməyi də qadağan edib. Və üçüncü şərtdə yəni, heyvanın boyun damarları kəsilməlidir ki, onun qanı yaxşı axsın. Həmçinin dördüncü şərtdə heyvanı kəsəndə Allahın adı zikr olunmalıdır. Yəni, Bismillah deyilib kəsilməlidir. Və Allah s.ə.v bizi eşidib faydalanlardan eləsin.
Allah subhanahu wa ta'ala kalplerimizi ve amellerimizi ıslah eylesin. Ve sallallahu ala nebiyyine Muhammed.